Xəzər TV-də yayımlanan Hər Şey Daxil verilişində prodüser təşkilatçı Tolik özündən çıxıb. Milliyaz xəbər verir ki, prodüseri şou nümayəndələrinin özlərindən razı davranışı bərk qəzəbləndirib. Tolik onu hiddətləndirən səbəbi açıqlayıb. Bizim bəzi müğənnilər və şou biznes nümayəndələri özlərinə çox arxayındılar. Mövzu ilə əlaqədar müxbir və prodüserlərimizin əlaqə saxladığı müğənnilər. Əgər siz özünüzə bu qədər arxayınsızsa, deyirsinizsə ki, bizim verilişə efirə ehtiyacımız yoxdur, o zaman 2 saat ərzində zəng edin efirə. Deyin ki, Tolik, mənim hansısa kanala efirə ehtiyacım yoxdur. 3 gün çağırmırsan efirə, çıxır saytlara müsahibə verir ki, məni qara siyahıya saldılar. Bugündən bu meydan, bu şeytan. Bugün demirəm adlarını, sabah müxbirlərimiz bir müğənniyə zəng vursa, o müğənni desə ki, mənim vaxtım yoxdur, hansısa oliqarxın qohumu rəhmətə gedib, ora gedirlər. Bilmirəm, onun nə aidiyyatı var ora. Yaltaqlıq, belə şeylər olanda bir-bir adınızı çəkəcəm. Tolik müğənni Xatun Əliyevanın toy qiymətinə endirim etməsi xəbərinə də münasibət bildirib. Tolik bildirib ki, bu cür addım müğənni hörmətdən salır. Xalq sizi bəyənirsə, onsuz da çağıracaq. Xatunu efirə bağlamaq istədik, dedi ki, vaxtı yoxdur. Yəqin səhər xına yaxır, vaxtı yoxdur. Müsahibənlə bağlı sual verəcəkdim sənə. İddialı müğənniydin, amma indi sənə nə oldu? Bu özgüvənin olmamasından irəli gəlir. Nə qədər sizin müğənnilər kanallardan imtina edib özünüzü böyük adam kimi göstərəcəksiniz. Siz bura gəlməsəz də yayımlanan seriallara baxılacaq, tamaşasız qalınmayacaq. Bir müğənni çıxsın desin ki, 360 gün efirə gəlməyəcəm, amma gündəmdə qalacağam. Əgər olsa, burada it kimi hürərəm. Müğənnilər Sevil və Sevin Səfərovlar isə 5 gündür xına mərasimi təşkil etməklə məşğuldur. Artıq endirimə başlayıb. Bu deməkdir ki, işi bacarmır deyə əlavə ediblər.